Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Şuşadan Laçın Xankəndi yolunun Xankəndiyə ait hissəsində Rusiya sülhməramlıları qurduqları digər konteyneri də ərazidən götürürlər. Reportun ərazidə olan əməkdaşı xəbər verir ki, hazırda əraziyə kran və yük maşını gətirilib. Konteynerin digər əraziyə Laçın istiqamətinə aparılacağı ehtimal olunur. Qeyd edək ki, bugün Rusiya sülhməramlıları qurduqları çadırları söküblər. Ha belə konteynerləri aparıblar. Ərazidə cəmi bir ədəd konteyner qalmışdı. Şuşadan keçən Xankəndi Laçın yolunda Beynəlxalq Qırmızı Xat Cəmiyyətinə məxsus avtomobillər növbəti dəfə hərəkət etməsinə şərait yaradılıb. Reportun aksiya keçirilən ərazidə olan əməkdaşı xəbər verir ki, nəqliyyat vasitələri Laçından Xankəndi istiqamətinə manesiz şəkildə hərəkət ediblər. Belə ki, ümumilikdə 3 avtomobil ərazidən keçid edib. Bu, bir daha göstərir ki, humanitar məqsədli maşınların keçidi üçün heç bir məhdudiyyət yoxdur.